Gəlib deyəsən. Yenə pəncərəmi döyür küləklər. Quşlar ayrılır öz yuvasından. İzləyib gördükcə dolur ürəklər. Bilmirəm payızı necə vəsf edim. Hər səhər oxuyan bülbülü yoxsa, könüllər oxşayan, gözlər oxşayan, laləsi, nərgizi, sümbülü yoxsa. Bu nə qaçaqasdır, nə qovha qovdur. Payızın vahiməsi, qorxusu nədir? Gələndə uşaq tək sevindiyimiz durnalar da köçüb təlaşla gedir. Nizamında dönür çərxi fələyin. Tanrının hökmü ilə verilib qərar. Yağışın, günəşin, əsən küləyin öz gözəllikləri.